Bir de bir şey dedeyim daha. Gel geldi. Ne <laughs> sardı oldu? Bu, bugün, bugün haber geldi. Elçinin başlaması. Ay sakızlı. Mesela ne değil? Şeref olmayan birine elçin şerefsiz değil. Ben de tasdik edelim. Elçin düz değil. Hala az değil. Ben burada demişim. Sadece bir şey demişim. Ben azı 10 nöfer. 10 dağılmış. O o gedəmin əlimə dağıdılmış 10 ailənin kişisinə özüm qulağa çıxıram baxdı telefon. İndi darı da çəkmə də tutur. Bu adamlar da kim deyil, hamısı bax o kəndin ətraf öz kəftlərinin ətraf kəndin adamları. Təkcə 10 nəfər, 11, 11 dağılmış ailənin kişisinə mən qulağa çıxıram. İndi kimsə deyilsə ki, o hakim, o prokurordur nə ki, burada rayonun başçısı, Tovuz rayonu başçısısa belə isə ki, o şərəflidir. O zaman Tovuz rayonunun e, başçılarının, o rehberliğinin özü, hakimlerini, özleri bir düşünsünler ki, <laughs> yani şerefli işse, ev yok. O ama ben burada dedim. Buradan dostlara biraz et edeyim. <laughs> Eziyetli, çetimdir, bilirim. Ancak dostlarımıza deyirim, kalan da bizlik Ay yetisi biz Tovuz'a gidecek. İndi mümkün mertebede bize destek oldu. Ta Tovuz'a gidecek çıkar. Orada da bir başımızın üstü Allah, ben o defa burada dedim. Mesela biraz ciddi mesele. Ne olursa olsun, hansı netice olursa olsun bizim başımız gözümüz üstüne. Ama <laughs> mesela orada da bitmez. Bu mahkeme ee, yani şerefsize, şerefsizin şerefine, şeref olmayanın yani Əgər istəyirsən şərafı təyin edirsə, təyin edirsə. Heç demirəm. Bir manat cariyə belə çıxarsa, orma kimsə yeditməm və burdan da elan edirəm, mərkəz bilsin. Arxasında duranlar filan, ha, bu da hər şey bilirik. Onlar hamısı mehçəmərin o qərarından asılıdır. Hamısı o yolla çıxacaq və başına dördüy Mirham Əliyev. Mən onlarla necə danışmaqım bilərəm? Da bundan o tərəfə, yəni qərədən artıq rədd oldu. <laughs> Və mən heçə va, heçə də dəti də nə biləm. Belə. Ta qar çağır efirdə nə bilirəm, o o bizim gedəcək yoldur. Biz bir addım attıq, biz bir söz dedik. Biz də xəllə ilə mən demişəm. Bu elçinin xarakterində, ha xislətində, xasiyyətində olsaydı, ben, ki, balaca sapıtdı filan olsaydı, mən inanım ki, o efir dolmazdı. Onu da demişim ki, elçinde biraz o da çoktu, daha haddinden çoktu ya. Ahlaktı, terbiyedir, menabiyattı. Ve ben de e, ee, tek elçin nuruna çok şeyler yapabileceğim onu. Çok şeyler yapabileceğim. Bu terör de değil, bu ne bileyim. Dedim, he, inat da değil. Özümü yandırmak da değil. Hiç bir kiresmez. Özümü yandırmak için de değil. Ama ben ne yapmasını ve ne de yapmasını bilirim. Herkes burada fergin dursun. Tam məhkəmə də olsun. Bax baxın neçə müddətdir. Haykı salmadıqçı, Haraqışqırığı salmadıqçı. Ay qoymuş biz öldürürlər, ay qoymuş bizə aparıb işkəndə verib ölürlər, ay biz öldürəcəylər, ay elçin bəzdədin. Bir kişi bir söz deyib. Sözdür söz. Behçəman Hacımə nişidə adamə şərəfsiz deyilibmi, əcəlav deyilibmi, ataba cinaməsiz də bunlar necə deyilibmi? Bu ər onun elədig hərəkətlərin nəbodudur. Ayrı adı varsa Məcəmmə onu desin bizə. Gərək bunu eləməliyik. O ay, bu qalan da mənim elə qat yox. Səssiz, küsüz, qışqırıqsız, amma bu etir hələ ki var. Hələ ki bu etir olacaq. Nə olursa olsun, hansı nə olursa olsun. Biz mən şəxsə bu davara aparacağam. Özdə belə səviyəyə aparacağam. Söyüş söyməyəcəm. Ondan sonra dediyim kimi gedib özümüzü yandırmayacağıq, gedib burada bəçələr qabandar va uşağı yığıb ayırır, hayır, hayırsan məczi. Amma biz, eee, həm də sözümüzün üzərində dediyimiz sözün haqq olduğunu bilirik. Deyək, hər zaman haqqın yanında olacaq. O haqq bizə nə yol göstərirsə, o yol bizə məqbul. Nə haqq olacaqsa, nə haqqında yəni xeyr-nəşərin də bası o başdan bəri gəlir. Million indi, bəşəriyyət yararından xeyr-nəşər təbəli. Biz də o Xeyr tərəfin bir savaşçı var elə də. Heç problem də yox. Amma ürəyini qusçu sağlasın və mən əminəm ki bu savaş doğru nəticəyə, nəticələnəcək. Mən başlan da heç kimə qınamıram, dedim mən. Oturup izləyəcəm, baxacam. Tovuz rayonu rəngləri, bu gedərlər arxasında olan kim var, kimlər olar və <coughs> sonda nəhayətə yəmləyəcək və o qərardan asılı olaraq mən bütün sualları İlham Əliyevə e soruram. Bəzən də çox ağır soruram. Yaparlar mən, yapsın mən. Mən o yapılacaq şeyləri çox gördüm. Allah, həçsə bildiyi qədər bildiyinə xeyir versin, ürəyinə versin. Və Ve mən ürəyimdə bu qədər də şübhə yoxdur. Biz haqlıyıq, biz doğruyuq, bildiyik. Çərəf Şeref olmayın, şərəfsiz deyirlər. Bu qədər